Nardaran işi ilə bağlı məhkəmədə şahid kimi ifadə verən Möhtəbər Babayev ona işgəncə verildiyini deyib. Proses noyabrın 7-sində Bakı Ağır Cinayətlər Məhkəməsində davam edib. Möhtəbər Babayev özü də ötən il noyabrın 26-sında Nardaranda keçirilən əməliyyatdan 4 gün sonra həbs edilib və silah iddiamı ilə 2 il 6 ay həbs cəzası alıb. Deyib, istintakda həqiqəti əks etdirməyən ifadəni işgəncə altında verib. Boynuma silah koymak istediler. Ne kadar döydüler, boynuma götürmedim. Şalvarımı aşağı çekende dözmedim. Yalvarıp yakardım ki, bunu eləməyin. Axırda rəis mavini Əlfağa Kazımov dedi ki, aparın kentdə həyətlərinə heroin koyun. Atasını götürüb gətirin bura. Onda dedim ki, atamın 51 yaşı var. Heç vaxt şöbə falan görmüyor. Bura gələn kimi ürəyə partlayar. Götürdüm boynuma. Güya silahı Röşən adlı adam mənə saxlamağa verib. Mən də aparıb kentdə gizlətmişəm. Şahidin dediyinə görə onu Sabirabad rayon polis şöbəsindən baş mütəşəkkil cinayətkarlığına mübarizə idarəsinə aparıblar və işgəncələr orada da davam edib. Mənə dedilər ki, sənə silahı Hacı Talih verib. Əgər istəmirsənsə birbaşa Talihin adını yazmayaq. Yazaq ki, Əkbər verib, onsuz da ölüb. Ya da Abbasın adını yazaq. Onu da elə günə qoymuşuq ki, o da bugün sabahlıqdır. Axırda yazdılar ki, güya Hacı Talih Əkbər rəhmətliyə verib. O da mənə. Allaha and olsun, elə işgəncələr verirdilər. İnsan ləyaqətinə toxunan elə hərəkətlər edirdilər ki, öldürsəydilər ondan yaxşıydı. Əllərimi arxadan bağlı vəziyyətdə elə yerdən vururdular ki, dözmək mümkün deyildi. Dubinka və butulka ilə məni zorlamaq istəyirdilər. Ona görə də gətirdilər, qol çəkdim. Dekabrın 29-unda Kürdəxana təcridxanasına köçürdülər. Fevralda gəldilər ki, Hacı Talih ilə üzləşmədi. Gedib üzünə durmalısan. Nə qədər elədilər, razılaşmadım. Möhtəbər Babayev onu da deyib ki, məhkəmədə ifadə verməyə gəlməzdən əvvəl oktyabrın 19-unda baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları da onu hədələyib. Kürdəxana təcridxanasında Bandatdelin şöbə müdürü Kərim Əlmərdanov və əməliyyat müvəkkili İslam Ağabəyov mənə dedi ki, üçdə birlə çıxıb uşaqlarının yanına getmək istəyirsənsə, get məhkəmədə Talihin əleyhinə ifadə ver. Heç olmasa istintaqdakı ifadəni təsdiqlədiyini de. Razılaşmadım. Dedilər ki, onda Əli İnsanovun gününə qalacaqsan, oradan çıxmayacaqsan. Vəkil Yalçın İmanov Nardaran işi üzrə şahidlərə qarşı bu cür təzyiqləri Azərbaycanın məhkəmə tarixinə qara ləkə kimi düşən piyabırçı hadisə adlandırıb. Vəkil xatırladıb ki, bundan öncə də ifadə verməzdən əvvəl 12 şahid Sabunçu rayon polis idarəsinə aparılıb və təzyiqlərə, işgəncələrə məruz qalıblar. Artıq bu istintaqın mütəşəkkil cinayətkar qarşı mübarizə idarəsinin yəni yeni bir iş metodu ortalığa çıxıb, şahidlərə təzyiq eləmək, onları istintaqda verdikləri ifadəyə nə yolla olsa olsun təsdiq elətdirmək və bu məhkəmənin vəzifəsi ki, bundan bağlı qanuni tədbirlər görsün. Ancaq görünən olur ki, məhkəmə hər hansı bir qanuni tədbir görməkdə həvəsli deyil və bununla bağlı tədbir görmək niyyətini hər hansı bir şəkildə ifadə eləmir. Ötən il noyabrın 26-sında Nardaran qəsəbəsində keçirilən xüsusi əməliyyatda ikisi polis olmaqla 6 nəfər həlak olub. Hazırda Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırov, Abbas Hüseynov və daha 16 nəfərin məhkəməsi davam edir. Onlar qətildə və daha bir çox ağır cinayətlərdə ittiham edilir. Təqsirləndirilənlər bu ittihamları rədd edirlər, onlardan ifadələrin işgəncə altında alındığını bildirirlər. Ancaq məhkəmədə zərər çəkən kimi ifadə verən Daxilişlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlığına mübarizə idarəsinin əməkdaşları Nardaran işində həbs olunanlara işgəncə verilməsi ilə bağlı deyilənləri təkzib eləyirlər.